Can Azərbaycanla birgə 12 təlim gerçəkləşdirərək hərbi imkanlarımızı nəzərdən keçirdik. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan ilin yekunları ilə bağlı Twitter hesabında yazıb. Qara Dənizdə və Azərbaycanda Milli Texnologiya Hərəkatımızın lokomotivi olan Teknofesti keçirdik. 18,1 milyard Türk lirəsi sərmayəsi ilə yüksək əlavə dəyərə malik 100 layihəyə dəstək verdik, dövlət başçısı qeyd edib. Erdoğan vurğulayıb ki, ölkəmizdə 279 kvadrat kilometr ərazidə mina təmizləmə işləri aparılıb.